könül, könül nəfsi öldürməsən, rəyazət də yalandı. Haram pulundan ehsan versən, səxavət də yalandı. O kəsin ki, əsli, zatı, bilin ki, pak olmasa, dədə-baba sultan ola nəcabət də yalandı. Bir ay oruc, beş vah namaz, aldə təsbih, səccadə. Gecə gündüz zikr edəsən, həccə getsən piyada. Şeytana mindaş atasan, qurban kəssən minada. Qəlbində inam olmasa, ibadət də yalandı, ibadət də yalandı. Allaha, ürəklə Allahın damənindən yapışan insanların bir də bayramın təbrik edir. Gözəl günlər arzu edir. Dedim ən şirin şey nədir dünyada? Dedim ən şirin şey nədir dünyada? Gül dedi bülbülün nəğməsidir o. Gül dedi bülbülün nəğməsidir o. Eşitdi səsimi yaşıl başona. Eşitdi səsimi yaşıl başona. Profesör Məhərrəm Qasımlının sözlərdir bu dediyim. Göyün o üzünəyə yetişim nayaləm, mələhlər də bilir səndən küsmüşəm. Go!
aşığın halını, dola boynuma qolunu, dola boynuma qolunu, ey bir yoxdu bilən bilər, ey bir yoxdu bilən, bilən bilər, bilən bilər, ey bir yoxdu bilən bilər. Az imtihan etə səni, səni öldürərsən axır məni, öldürərsən axır məni, ay canım, el sən cananam bilər, el sən cananam, canam bilər, canam bilər, el sən cananam. Mən aşıq dəymə düşər, almayan dəymə düşər, ay Yusif müəllim, Sabrə xanıma bir söz dedim, oldu dəymə düşər ayda dibinə. Aman ayda dibinə. Hamının bayramı mübarək olsun.